Quba rayonunun Paşaoba kəndində dəhşətli qətl hadisəsi baş verib. Kənd sakini Xudamov İlham Əzizoğlu həyat yoldaşı Xudamova Sara Şair qızını qətlə yetirib. Daha sonra damarlarını kəsərək intihar edib. Onların bir müddət öncə boşandıqları və məhkəmənin hökmü ilə əmlakın ər və arvad arasında bölündüyü bildirilib. Ailə münaqişi zəminində ər arvad arasında olan mübahisə zamanı ər həm yoldaşını, həm özünü qətlə yetirmişdir. Yəni ki, onlar məhkəmə qətnaməsinə əsasən boşanmışlar. Bu günləri onların məhkəmə icrası tərəfindən bölgü işləri aparılıb. Məhkəmə icrası sağa getdikdən sonra bu hadisə törənmişdir. Kim vurub? Neçə nəfər öldü? İki nəfər, ər və arvad. Xudamov İlham Əzizoğlu, Xudamova Sara Şair qızı. Öldürüb. Birinci arvadını öldürür. Birinci deyilənə görə, yəni ki, mən də özündə bir müddət sonra gəlmişəm. Birinci ər arvadını bıçaqlayıb, sonra özünü intihar edir. Yəni ki, bıçağın özünü bıçaqlayıb. Kim xəbərdarlıq sonra? Bəli, bilmirəm. Yəni ki, biz biraz gec gəldik. Bu mühafizə olanları rahatlıq gəlmişdi oraya. Ondan sonra bilmiş. Dəqiq bilmirəm. Vətəndaşlardan kimsə qapı açıq olub, onu görür. Qeyd edək ki, ayrıldıqdan sonra cütlük bir evdə yaşayıb. Onların birgə nikahdan 3 övladı var. Mirqəmər Mənsimova, Emin Kərimov, Səs TV, Quba.